Salam, hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Əsas məsələ tok şousunu izləyirsiniz. Yaxın Şərq bir neçə gündür yenə qan çanağına dönüb. İsrail və Fələstini kimlər və hansı məqsədlə tokuşdurur? Bu suallara aydınlıq gətirəcəyik və bugün demək olar ki, bütün dünya analitikləri bu mövzu ətrafında müzakirə aparır və suallara cavab tapmağa çalışır. Qlobal oyunçuların burada rolu nədən ibarətdir? İsrail-Fələstin arasında bu vaxta qədər bitməyən savaşda kimlər hansı marağı güdür? Və İsrail əslində Həmasdan özünü qoruya bilərdimi? Və doğrudan da Həmasın raket zərbələri, ilkin hücumu İsrail üçün gözlənilməz idimi? Suallar çoxdur, kifayət qədər çoxdur. Elə mən studiya qonaqlarımızla müzakirəyə keçməzdən öncə məlumatı səsləndirmək istəyirəm. Ən son məlumatsa bundan ibarət, İsrail müdafiə qüvvələri Qəzza zolağında Həmasın hədəflərinə qarşı geniş miqyaslı hücuma başladığını bəyan edib. İndi İsrail müdafiə qüvvələri Qəzza zolağında Həmas terror təşkilatının terror hədəflərinə qarşı geniş miqyaslı hücuma başlayır. İsrail ordusuna məxsus döyüş təyyarələri Qəzza zolağı boyunca Həmas terror təşkilatının bir sıra terrorçu hədəflərinə hücum edib. Təyyarələr hərbi birləşmə ilə yanaşı silah ambarına zərbələr endiriblər. Həmçinin Həmasın İsrail dövlətinə qarşı terroru istiqamətləndirmək üçün istifadə etdiyi Qərbi Cəbəliyyədəki döyüş idarəetmə mərkəzinə hücum edilib. Müqəddəs torpaq uğrunda, ümumiyyətlə bu müqəddəs torpaqlarda bitməyən savaşın nəticəsi necə olacaq? 6 günlük savaş da bu vaxta qədər İsrail-Fələstin arasında biz tarixə nəzər salsaq, belə bir savaş da oldu. Müəyyən razılaşmalar da oldu. Məsəl üçün, pozulan Oslo razılaşmasını biz yada sala bilərik. İndi nəticə necə olacaq? Qısa müddətli hərbi əməliyyatlardan söhbət gedir, yoxsa hələ bu münaqişə uzun müddət davam edəcək. Tərəflər arasında sülh danışıqlarının bərpa olunması ilə bağlı müəyyən təşəbbüslər də var 3-cü, 4-cü tərəflərdən. Amma İsrail və Fələstin bunda maraqlıdırmı? İsrailin mövqeyi kifayət qədər sərtdir. Bilir, İsrail tərəfinin bütün rəsmləri Həması darmadağın edənə qədər əməliyyatların davam edəcəyini bəyan edib. Və bundan sonra qeyd etdiyimiz kimi münasibətlər hansı formada sülh məsələsi ilə bağlı bərpa oluna bilər və ümumiyyətlə biz məsələyə həm də Fələstin-İsrail münaqişəsi yoxsa Həmas-İsrail toquşması kimi yanaşmalıyıq. Bir sözlə suallar çoxdur. İndi biz həmin sualların cavabını studiya qonaqlarımızdan və eləcə də həm İsraildən, həm də Türkiyədən olan ekspertlərdən almağa çalışacaq. Yaxın bir saat yarım ərzində bu müzakirə ASTV-nin efirində davam edəcək dəyərli tamaşaçılar. Diqqətiniz bizdə olsun, studiya qonaqlarımızı təqdim edirəm. Hərbi ekspert Ədalət Verdiyev, xoş gəlmişsiniz Ədalət müəllim. Beynəlxalq münasibətlər üzrə ekspert Nazim Cəfərsov. Nazim müəllim eyni zamanda Qafqaz Strateji Araşdırmalar Mərkəzinin sədr müavinidir Nazim Cəfərsov və politoloq Tural Əliyev. Hər birinizi xoş gördük. Yaxın Şərqdə əslində etiraf edək ki, heç vaxt səngiməyib, savaş səngiməyib, həmişə qaynar bir nöqtə olaraq qalıb. Mən indi rejissorumuzdan xahiş edirəm, məsələ Yaxın Şərqin və konkret olaraq indi hazırda baş verən toquşmanın qeydə alındığı xəritələri ekranlara gətirsin. Elə ilk olaraq elə istərdim, Nazim müəllim, sizlə başlayaq. Məsələnin geosiyasi tərəflərinə diqqət yetirək. Əslində, nə baş verir? Yaxın Şərqdə niyə vəziyyət bu həddə gəlib çatdı və toquşma nə vaxta qədər davam edə bilər? Siz ümumiyyətlə təhlükə daha çox riskləri hansı zonalarda görürsünüz? Buyurun, zəhmət olmasın. Əslində, indənə qədər ki, ümumi analizlərdə, istər xarici, istər yerli, istər regional, bütün analizlərdə məsələnin tarixi hissəsi, Həmas İsrail məsələsi, İsrail Fələstin məsələsi, İsrail Ərəb coğrafiyası, İslam dünyası bu çərçivədə müzakirələr gedir. Orta Şərqdə Rusiya, işin içərisində İran, Türkiyə, Amerika bu çərçivədə məsələlər gedir. Halbuki bütün bunlar hamısı daha böyük bir mənzərənin, həm də o dinamiklərin hər biri var, amma onunla əlaqədər başqa, həm də daha böyük bir mənzərənin, daha böyük bir xəritənin olduğunu ortaya qoymaqdadır. Nədir o? Hansı coğrafiyadan gedir əslində? Əslində, hal-hazırda baş verən prosesləri böyük bir geosiyasi dəyişimin, beynəlxalq münasibətlərdəki böyük bir güc transformasiyası ilə bağlı mübarizənin növbəti dayanacağı adlandırmaq olar. Yəni, tarixi bir dayanacaqdır, davamlı partlamaya hazır mina var. Yəni, bu nəticədir, yoxsa gedişatdır hələ? Yox, gedişatdır. Hələ nəticədən danışmaq tezdir. Sözümü əsaslandırmağa çalışıram. Baxın, hal-hazırda, əgər mümkündürsə... Buyurun, buyurun. Baxın, hal-hazırda qlobal sistem
Avro-Atlantik məkandan Asiya-Pasifik məkana doğru transformasiya olur. Daha əvvəl bu istiqamətdə burada Avropa və Amerikanın, özellikle Amerikanın liderliyində bir proses varkən, artıq coğrafya olaraq Atlantik coğrafyası deyil, Pasifik coğrafyası, Sakit Okyan hövzəsi və Asiya coğrafyasında doğru bir beynəlxalq münasibətlərin transformasiyası var. Və bu mübarizədə Çinin və Hindistanın yüksələn imkanları, xüsusən Çinin ABŞ-a meydan oxuması və ümumiyyətlə ABŞ-ın liderliyi olduğu meydan oxuması istiqamətində addımlar, iqtisadi, texnoloji, bu hələlik siyasi və hərbi meydan oxuma deyil, daha çox iqtisadi və texnolojik meydan oxumadır. Bunun siyasi, ideolojik, hərbi meydan oxuma istiqaməti hələ yoxdur. Ya da çox zəifdir. Baxın, burada və bu prosesdə əsas mübarizə sahəsi Avrasiya və Afrika coğrafiyasındakı, Afrikada aşağıdadır, Afrika coğrafiyasındakı mübarizədir. Bu mübarizədə Çinin bu beynəlxalq münasibətlərə girişi bu coğrafiyada təsir imkanlarını artırmaqdır. Xüsusən lojistik, iqtisadi və demografik bu istiqamətdə. Burada da Çinin bu coğrafiyayla, yəni Avropa coğrafiyası, Orta Şərq coğrafiyası və Afrika coğrafiyasından birbaşa əlaqəsi, oradakı imkanlarını, buradakı resursları bura daşımaq, buradan istehsalı ora daşımaq, mal, xidmət, investisiyalar bununla bağlı bir mübarizə gedir. Və bu mübarizənin baxdığımız zaman xəritədə coğrafiya baxımından, geosiyasi baxımından bunun üç yolu var. Birincisi Çin, Rusiya üzərindən Avropaya gələ bilər. Bunun üç problemi var. Birinci problemi nədən asılıdır? Rusiya özü böyük qiyası güzdür. Bu, Çinin beynəlxalq münasibətlərdəki imkanlarını Rusiyanın xidmətinə təqdim eləməsi deməkdir. Çinin çox arz eləmədiyi şeydir. İkincisi, burada çox ciddi iqlimsəl problemlər var, Sibir filan, o baxımdan problemlər var. Üçüncüsü, Rusiya üzərindən bir xət Çini sadəcə Avropaya bağlar. Yəni, daha aşağı, Orta Şərq və Afrikadan daha uzaq bir xətdir. Digər bir xət Çinin üzərindən Pakistan, Əfqanistan, İran xəttidir. Buradan Türkiyə üzərindən həm Orta Şərqə, həm Afrikaya, həm də Avropaya bağlayan xəttidir. Üçüncü xəttə bizim orta koridor dedim. İçində Azərbaycanın olduğu Çin, Türk dünyası, Azərbaycan-Zəngəzur koridoru və Türkiyə üzərindən bu xəttidir. Son olaraq buna biri daha əlavə olundu. Deyirsiniz ki, müəllim, bəlkə çox niyə uzaqdan gəlir? Amma uzaqdan gəlmirəm, yaxınlaşdıracaq. Dördüncü xət G20 zirvəsində Amerikalıların ortaya atdığı Çinin bu İpək yoluna alternativ ortaya atdı. Hindistan, buradan Oman, Səudi Ərəbistan, İsrail və Yunanistan üzərindən uzağa gedən xəttidir. Burada, baxın, Ukraynada bu xəttlərdən, Rusiyadan keçə biləcək xəttlərdən, Ukraynada hal-hazırda müharibə gedir. Böyük bir böhran var. Bu xətt ciddi şəkildə problemlidir. İkincisi, İranın daxilində çox böyük problemlər var, qərbinə qədər bildiyiniz şeylər, ictimaiyyətində bildiyiniz şeylər. Bu xəttin İran ayağı da çox böyük problemlidir və İrana gələ qədər Əfqanistandakı vəziyyət. Özü də böyük problemdir. Nazim əmrəm, zəhmət olmasa yerinizi tutun, bəli, xəritə monitorlarda veriləcək, biz onun şərhini elə yerinizdə davam edə bilərsiniz. Aha, bəli. Yəni, geosiyasi proseslər bugün Fələstinlə İsrail toxuşmasını şərtləndirib düşünürsün. Və buradakı böhran alanlarının sahələrindən biri Azərbaycan-Ermənistan müharibəsi idi. Bu məsələ çözüldü böyük ölçüdə, burada Zəngəzur. Və dördüncü xət Amerikalıların Çinə alternativ olaraq formalaşdırmağa çalışdığı İpək yolu xətti və bugün İsrail üzərindən keçən G20 zirvəsində bunun rəsmi imzaları atıldı Hindistan üzərindən. Və bu xət kimin maraq dairəsinə ziddir? Kimin maraq dairəsinə ziddir? Həm Çinin, həm İranın maraq dairəsində zid bir prosesdir və dolayısıyla diqqət edirsə, bu İpək, buradakı mübarizə Çin və Amerika arasındakı qlobal mübarizənin fonunda bütün keçən yollarda böhranlar var. Ya bu üç aktör, ABŞ, Rusiya, Çin. Bu üçü bu yollardan, keçid yollarında güc imkanlarını, təsir imkanlarını artırmaq üçün ya böhranları həll etməyə çalışırlar, ya da orada böhran çıxardaraq rəqiblərinin yoluna daş qoymağa çalışırlar. Dolayısıyla, Filistində burada, xüsusən Amerikalıların o keçik yolu üzərində
ən əhəmiyyətli, ən kritik və davamlı, hazır, partlamağa hazır olan mina şəklində duran bir hadisədir. Və hadisənin baş verdiyi arenaya baxanda, hadisədə adları hadlanan xarici aktorlara baxanda, xüsusən İran faktoruna baxanda, burada əslində mənzərənin geosiyasi, qlobal geosiyasi səbəbləri ortaya çıxır. İndi ben daha sonra başqa istiqamətlərdə... Bəli, məsələnin hərbi tərəfinə, eyni zamanda təbii ki, geosiyasi tərəflərinə də nəzər sala bilər. Ədalət müəllim, siz əslində Həmas və İsrail qarşı durmasını indiki vəziyyətdə necə qiymətləndirirsiniz və səbəb nədir? Əslində tərəfləri kimlər toquşdurur və hansı səbəblər? Mən Nazım müəllimin fikirlərinə bir şey əlavə eləyəcəm ki, indiki vəziyyətdə Ukrayna-Rusiya müharibəsi kifayət qədər böyük ABŞ-dan resurslar tələb elədiyi bir vaxtda nə Rusiyanın, nə də ABŞ-ın maraqlarına Həmasın İsraillə toqquşması uyğun gəlmir. Ən azından ona görə ki, dünyada bir sursat qıtlığının yarandığı bir vaxtı Avropa ölkələrinin, cümlədən də Qərbin, NATO-nun, ABŞ-ın özünün belə sursat ambarlarında kifayət qədər boşluqlar yaranıb və bu boşluqları doldurmaq üçün hərbi sənaye, müdafiə sənayesi şirkətlərinin istehsal potensialı o boşluqları doldurmaq üçün hələlik kifayət deyil. Üstəgəl bunları doldurmaq bir yana, amma bunu əldə edəcək vəsait də lazımdır. ABŞ hazırda bir günün içində 8 milyard dollar İsrailə Həmasla mübarizə üçün vəsait ayırdı. Digər tərəfdən isə 10 milyarddan artıq bir dəyəri olan aviadaşıyıcı aviadaşıyıcının da daxil olduğu zərbə qruplaşmasını İsrail sərhədlərinə yolladı. Bu, qətiyyən İsrailə birbaşa Həmasla mübarizə dəstəkli bir addım deyildi. Bu, İranın gələcək mümkün addımlarda İsmaillə toqquşmasının qarşısını almaq üçün. Daha doğrusu desək, başqa sözlə, 3-cü dünya müharibəsinin yaxın şərqə sıçrayışının qarşısını almaq məqsədilə atılan addımdır. İsrailə hazırda ABŞ-dan daşınmalar aviasiya vasitəsilə həyata keçirilir ki, burada əsasən sursat lazımdır. Başqa sözlə desək, silah həm Ukraynada var, həm İsraildə var. Bəli. Amma sursat çatışmazlığı ola bilər. Çünki məsələyə bugün artıq Yəmən də müdaxil oldu. Bəli. Və burada Suriyanın da müdaxilə etməsi gözlənilir. Yəni, coğrafiya genişlənəcək. Bəli, bəli. Daha bu coğrafiyanın genişlənməsi isə 70-ci illərdə baş verən Ərəb-İsrail münaqişəsinə gətirib çıxara bilər ki, bu da Ukrayna-Rusiya müharibəsi ilə birləşdikdə artıq dünya müharibəsinin coğrafiyasına həm yaxın şərqdən Avropaya qədər uzanmasına gətirib çıxara bilər. Bu da çox təhlükəli bir tendensiyadır. İndi baxaq biz münaqişənin başlamasına. Təbii ki, Həmas bir terror qruplaşması olduğunu növbəti dəfə nümayiş etdirmiş oldu. Yəni, əsas sual, Ədalət müəllim, əsas sual İsrailin hazırlıqsız yaxalanmasıdır. Yəni, doğrudan hazırlıqsız olub, yoxsa şərait yaradılıb ki, məsələ, qarşı tərəfə də ağır zərbələr bundan daha ağır olmalıdır. Ki, bu dəfə diqqət etsəniz, İsrail sərhədləri münaqişənin iç dəqiqələrindən traktorlarla yarılmağa başladı. O ki, metal armaturlardan ibarət bir məftilli bir maniyələr var idi. Onlar traktorlarla söküldü. Amma mən İsrailin sərhəd müdafiə sistemini bilirəm ki, sensorlara malik kameralarla qorunur. Bu nə deməkdir? Yəni, bir neçə 100 metrdən, təxminən 500-600 metrdə hər hansı bir canlının hərəkəti, heyvanın hərəkəti və yaxud da texnikanın hərəkətinə kamera dərhal o sensor köməkliyinə köklənir həmin obyektə, hərəkət edən obyektə və onu izləməyə başlayır. Burada monitorda oturan sərhəd gözətçisinin funksiyası isə bu hərəkətlər barədə aidiyyəti üzrə rəhbərliyə məlumatı çatdırmaq və instruksiya üzrə fəaliyyəti həyata keçirib, həyəcan siqnalı vermək, bölmələri ayağa qaldırmaq, aidiyyəti qurumlara, təşkilatlara, əlaqəli hava cümlən müdafiə, hərbi hava və s. və ilə axır. Bütün o sistemi xəbərdarlıq etmək və bundan sonra isə daha uzaq məsafələrdə, yəni sərhəddə çatmadan rəqibə cavab zərbəsi və yaxud da cavab ateşi açıla bilir. Amma bu zaman bizim gördüyümüz oldu ki, bəlli bir boşluq hiss olundu. Kimsə deyə bilməz ki, İsrail kəşfiyyatı
belə deyək, Həmasın, Hizbullahın və yaxud da digər onlara bağlı olan kiçik təşkilatların, o cümlədən ərazidə mövcud ola bilən IŞİD ocaqlarının nə ilə məşğul olduqlarını, harada nə iş gördüklərindən xəbərsiz olsun. Xeyr, belə bir təsəvvür yoxdur. Ehtimal mümkün deyil. Amma sərhəddə, baxın, yarıldığı o ərazidə konkret olaraq hansısa bir sərhəd mühafizəsinin və yaxud da sərhəd zastavasının, ola bilsin, komandirliyin və yaxud da oradakı əməkdaşların öz fəaliyyətlərində kiçik, belə deyək, bir nüans hesab ediləcək boşluğun nə qədər böyük fəlakətlərə gətirdiyini şahid oldu. Bugün 800 nəfərə yaxın həlak olan və 2200-dən artıq yaralanan İsrail vətəndaşı var ki, bunların da əksəriyyəti mülki vətəndaşlardır. Başqa sözlə desək, biz də Qarabağda əməliyyatlar keçirdik son günlərdə, o tədbirlərimiz oldu. Əslində, bu əməliyyatları biz yeri gəlmişkən, bu əməliyyatları simetrik yoxsa asimetrik hesab etmək olar? Yox, siz bir hərbiçi kimi necə baxırsınız? Bu simmetrikdir bir mənalı olaraq. Asimetrik tədbirlərdən getmir, aşırı güc tətbiqindən də söhbət getmir. Çünki burada İsrail xalqına, dövlətinə, 7-dən 77-yə, bələkdə olan uşaqları, 2 yaşında uşaqları əsir götürülməsinə dünya hərb tarixində rast gəlinməyən ləyaqətsiz bir fəaliyyətdir və biz bunu Həmasın icrasında görürük və maraqlı da olan olasıdır ki, bəzi dövlətlər tapılır ki, Həmasın bu fəaliyyətlərinə haqq qazandırmağa çalışır. İndi biz orada deyə bilərik ki, hə, Qəzada mülkilər də yaşayır. Amma gəlin görək, nə qədər mülki fələstinli küçələrə çıxıb o uşaqların azad olunmasını tələb etdi. Xeyr, əksinə, o uşaqları verin, onları cəzalandıraq, diri-diri insanları güllələyirlər. Mülki insanları əsir götürüb güllələyirlər. Başqa ölkədən gələn turistlərin nə günahı var? Belə bir vəhşilik, belə bir ləyaqətsiz əməliyyatlar uzun zaman idi ki, dünya müşahidə etmirdi. Bəli, niyə Həmas bu qədər radikal və şiddət göstərir? Sanki IŞİD-i təkrarlayır. Bəzi kadrlarda hətta biz IŞİD-dən daha radikal davranışlar görürük. Bəli, bunun səbəbi nədir? Bunu reklamlardan sonra, qısa fasilədən sonra biləcəksiniz. Dəyərli tamaşaçılar, kanalı dəyişməyin. Əsas məsələ toqquşması davam edir, dəyərli tamaşaçılar. İsrail-Fələstin toqquşması və müharibəsi ətrafında müzakirə aparırıq. Yaxın Şərqi yenidən qan çanağına kimlər döndərir? Bu suallara cavab axtarmağa çalışırıq və tərəflər nəhayət razılaşma əldə edə biləcəklərmi? Sülh görüntüsü burada hansı səviyyədə ola bilər? Yer gəlmişkən Avropa İttifaqından həm Fələstin, həm də İsrail tərəflərinə danışıqlarla bağlı çağırış təklif olunub və bildirilir ki, Xarici İşlər Nazirləri səviyyəsində görüş baş tuta bilər və təbii ki, artıq burada görüş onlayn formatda keçiriləcək. Bu barədə Avropa İttifaqı Xarici İşlər Nazirlərinin fövqəladə iclasına həm Fələstin, həm də İsrail Xarici İşlər Nazirləri dəvət olunub. Bunu İttifaqın Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josep Borrell öz X hesabında bildirib. O qeyd edib ki, mən İsrailin Xarici İşlər Naziri Eli Koheni və bugün günortadan sonra baş tutacaq Avropa İttifaqı Xarici İşlər Nazirlərinin toplantısına qoşulmağa dəvət etmişəm. Fələstin Xarici İşlər Naziri Riyad Əl-Malikini də görüşdə çıxış etmək və Fələstin administrasiyasının fikirlərini təqdim etmək üçün dəvət etmişəm. Və qeyd edək ki, fövqəladə iclas virtual formada keçiriləcək. Hələ ki, tərəflərdən heç biri Avropa İttifaqının çağırışına cavab verməyib. Təşəbbüslər var, tərəfləri yenidən bir araya gətirmək və sabitləşdirmək, vəziyyəti sabitləşdirmək cəhdləri var. İndi nə dərəcədə bunlar effektiv olacaq? Bu da təbii ki, ayrı mövzudur. Tural müəllim, sizin fikirlərinizi eşidək. Əslində, biz Həmasın radikallığı ətrafında müzakirə aparırdıq və niyə IŞİD-dən də bu qədər şiddət, yəni daha radikal formada özlərini göstərirlər? Yəni, bu şiddətin səbəbi nədir və ümumiyyətlə, siz İsrail-Fələstin indiki vəziyyətdə toqquşmanın səbəbini nədə görürsünüz? Niyə 76 ildir bitməyən savaş yenidən bir daha alovlandı? Əlbəttə, bitməsi üçün burada tarixi faktlar var, dini faktlar var və bu nə qədər ki məsələlər var, əsasən də ideoloji məsələ, bunlar heç vaxt bitmir. Bitməsi üçün də yalnız bir millətin tamamilə ya köçüb getməsi lazımdır, ya da yox olması lazımdır. Bu da mümkün deyil və üçüncü variant da yoxdur. Üçüncü variant nə ola bilər ki, bütövlükdə ya Fələstin dövləti öz dövlətçiliyinin institusional olaraq bərqərar etməlidir və qarşılıqlı şəkildə ərazilər tanınmalıdır və digər bütün qeyri-qanuni terror təşkilatları buraxılmalıdır və bununla bağlıdır müəyyən öhdəliklər götürmək. Bu işin indi hüquqi tərəfidir. Az əvvəl məndən qabaq toxunuldu bura bu məsələnin geosiyasi tərəfi, hərbi vəziyyəti. Əlbəttə, hər birindən razıyam. Və ilk növbədə baxmaq lazımdır ki, Həmas orada necə bir
həmin ərazilərə nə vaxt gəldi və niyə bu fəaliyyəti həyata keçirməyə başladı? Bunun daha dərininə getmirəm tarixi məsələ, amma 2005-ci ildə Oslo razılaşmasına görə bütövlükdə İsrail Qəzza zolağından çıxdı. Yalnız havadan müdafiəni saxladı, nəzarəti. Və 2007-ci ildə bütövlükdə Həmasın nəzarətinə keçdi Qəzza zolağı. Və 2007-ci ildən bu tərəfə ara sıra raketlər atılırdı İsrail tərəfə və bu atəşkəs rejimi pozuldu. Ancaq 4 dəfə bu ana qədər 2008, 2009, 2012 və 2014 və 2021-ci illərdə isə 4 dəfə çox ağır raketlərlə İsrail hava hücumundan müdafiə sistemləri və digər məruz qaldı və hətta şəhərləri vuruldu belə. Ancaq bu sonuncu, artıq oktyabrın 7-sində baş verən bu sonuncu vəziyyət isə artıq İsraillər rəsmiləri belə, ekspertləri belə bunu Holokostla və yaxud da 11 sentyabra müqayisə edirlər. Bəzi ekspertlər yeri gəlmişkən Azərbaycan teleməkanındakı proqramlara qoşularkən hətta Xocalı soyqırımından müqayisə edirlər. Bildirirlər ki, faktiki bəli İsraillərə qarşı... Əgər sizin dediyiniz əvvəlki o münaqişələrdə biz daha çox Qassam raketlərini, yəni Qrad tipli raketlərə yaxın bir imkanlara malik raketlərdən Həmasın atəş açdığını görürdüksə, bugün zilzal operativ taktiki raketlərdən atəş açılır. Müqayisə üçün deyim, əgər tamaşaçılar bilsin, Bərdəyə və Gəncəyə atılan taktiki raketlərlə eyni sinifə aid olan raketlərdən artıq atəş açılır. Onların həm vurulması çətindir, həm də atəş məsafəsi və atəş gücü dəfələrlə yüksəkdir. Dağıntının, itkilərin çox olması məhz bununla əlaqədir. Həmçinin ki, kəmiyyət baxımından da çox atlandı. Artıq o da minlərlə, 3000 raket eyni anda atılırsa, hava hücumundan müdafiə heç bir ölkənin eyni vaxtda o qədər hədəfi vura bilməz. Hər bir hədəfi görmək lazımdır, izləmək lazımdır, müşahidə eləmək, onu ələ keçirmək, ona qarşı atəş açmaq, düyməni basmaq və bunu da yuxarı komandanlıqdan icazə və yaxud da müstəqil qərar qəbul etmək. Bu qədər raketə qarşı eyni vaxtda mübarizə aparmaq mümkünsüzdür. Ona görə də diqqət edirsinizsə, hava basqınları raketlərlə, sanki yüzlərlə raketi eyni anda buraxırdılar. Bunu da hava hücumundan müdafiə üzrə mütəxəssislər yaxşı bilir ki, mümkünsüzdür ki, bütün raketlər 100% məhv edilsin. 10%-i belə keçsə, bu 300 raket edər. Əlbəttə, hər bir tərəfi çox çətinə. Buyurun, buyurun. Burada məsələ nədir? Burada məsələnin ideoloji, siyasi konjunkturası ilə əlaqədə, yəni son hücum mərkəzində. Burada əsas problem kimi görünən, əsas boşluq kimi görünən məqam bu miqyasda bir, gerçəkdən çox böyük miqyasda İsrail kimi təhlükəsizliyə xüsusi əhəmiyyət verən, bunun üçün ən irəli texnologiyaları istifadə edən və ciddi təhlükəsizliyə, çox dünyada məşhur olan təhlükəsizlik sistematinə malik və kəşfiyyat xarakterinə sahib bir devləti belə çətinə salan bu hücumun, hücumla bağlı ən əhəmiyyətli məncə sual işarəti necə olub ki, bu miqyasda bir hücumu daha öncədən İsrail kəşfiyyatı ya xəbər almayıb, ya da yetəri dərəcədə ciddiyə almayıb, ya da yetəri dərəcədə buna yönəlik həmlələr etməyik. Bax, buradakı ən əhəmiyyətli sual, hal-hazırda Kəşfiyyat həmlə edə bilməz. Kəşfiyyat məlumatı ötürər siyasi rəhbərliyə, qərarı o verər. İndi buradakı məsələ haradan qaynaqlanır? Yəni, önləyici həmlə ilə bağlı. Bunun içərisində həm kəşfiyyat toplamaq, həm örtülü operasyon, həm də sizin dediyiniz siyasi qərar vericilərin mövqeyi. Bu harada qırılıb? İnformasiya toplanan mərhələdə mi? Siyasi qərar prosesində mi? Yoxsa bunun təhlilində mi, yoxsa örtülü əməliyyat, bunu artıq öngəlləmək üçün, örtülü əməliyyat hissəsində mi? Yəni, hard olub, bu hal-hazırda, ümumiyyətlə, bu məsələ ilə məşğul olan ekspertlərin ən çox üzərində durduğu şey bu necə olur? Təbii ki, o 3000, burada önəmli olan o 3000 raketin düyməsinə basılmadan öncə, onu basacaq iradə və texnologiyanın ola bildiyincə azaldılması və ya əngəllənməsi prosesidir. Yoxsa 3000 raket atanda, Ədalət mənim dediyi kimi də, onu tutmaq, dətər dəmin ki, bu fiziki olaraq problemli məsələdir. Burada əsas tartışma necə olub ki, bu ümumiyyətlə, bu əməliyyətin hazırlanması və prosesinin əngəllənməsində İsrail təhlükəsizlik sistemi yetərli reaksiyanı, refleksi göstərməyib. Bu, texniki bir problemdir mi, təhlükəsizlik
sistematiyle bağlı problemdir mi, yoksa siyasi karar vericilerin problemidir mi? Bu mesele məncə hal-hazırda müzakirə mövzusu, problem oradan qaynaqlanır. Təşəkkür edirəm hər birinizə. Turan müəllim, üzr istəyirəm. Demək, Nazim müəllim deyir ki, ola bilər ki, İsrail, hətta o ifadəndə, o ehtimalda səsləndirdiniz iddianı, ola bilər ki, İsrail ciddiyə almayıb. Nə dərəcədə Həmasın addımlarını və ata biləcək addımları İsrail ciddiyə almaya bilər? Gəlin bir müqayisə aparım tarixlə. 73-cü il Qiyamət günü əməliyyatı xatırlayırsınızsa, Misir və Suriyə eyni anda İsrailə hücuma keçdilər. Bəli. Və siz bilirsiniz ki, hərbi əməliyyatların ilk günləri Misir və Suriyanın xeyrinə oldu. Sonradan İsrail toparlandı və bütün bunların qarşısını aldı və 73-cü ildə İsrailin qələbəsi ilə bitdi və nəhayət onun nəticəsidir ki, Misir Camp David'də artıq İsrailin hüquqlarını tanıdı və daha sonra nə proseslər getdi orada Ənvər Sadatın öldürməsi, bu artıq digər bir hissədir, yəni digər bir əlaqələrdir. Ancaq mən nəyə demək istəyirəm? Bütün bunlar əlbəttə təhlükəsizlik məsələ, hərbi məsələ. İndi bunlar qaynar fazadadır. Bunlar bir dövlət üçün hələ ki təhlil oluna bilməz. Çünki ölkə müharibə içərisindədir. Və bu, Benyamin Netanyahu, İsrailin baş naziri də bunu nə eskalasiya adlandırdı və nə əməliyyat adına. Bu müharibədir və artıq bir neçə həm İsrail ekspertlər, həm beynəlxalq ekspertlər. İndi buna gətirən səbəbləri deyəcəm sizə, siyasi məsələt. Bunun bir neçə səbəbləri var, hal-hazırda İsrail-Həməz toqquşması, İsrail-Fələstin. Bunun bir toqquşma səbəblərindən biri Səudi Ərəbistanı və İsrail yaxınlaşması. Bilirsiniz ki, bir neçə artıq son bir ildə İsrail-Ərəb ölkələrinə bir yaxınlaşma, Avram razılaşmalar deyirdilər. Mərakeşlə imzalandı, Birləşmiş Ərəb Əmirliklə bağlandı və sonuncu Səudi Ərəbistanla gedirdi. Bu yaxınlaşma Həmasın da artıq o qərar verən hissəsində o şəxslər ki, kimlər təmsil olunur və Həmasın arxasında duran üçüncü qüvvələr tərəfində bu bir mənalı qarşılanmırdı. Çünki bilirik ki, Həmasın bir silah tədarükündən tutmuş maliyyə tədarükünə qədər Səudi Ərəbistanı həyata keçirdi və onlar düşündülər ki, artıq Səudi Ərəbistanı İsrail yaxınlaşması bu onların bütövlükdə oradakı fəaliyyətini ya məhv edəcək, ya ümumiyyətlə sıradan çıxardacaq, likvidasiyası gedəcək. İndi bu baxımdan hal-hazırda çağırışlar gedilir, amma mən düşünmürəm ki, İsrail Həmasla danışığa gedəcək. Bu hələ ki, çünki müqayisələr ona görə aparılır ki, bu hansı tarix hadisələrlə müqayisə aparılır. Bir mənalı şəkildə Həmasın tamamilə məhv edilməsi uğrunda əməliyyatlar davam edəcək. Amma burada bir məqam da var. Qarşıda duran uzun müddətli müharibə geniş coğrafiya və yaxud da qısa müddətli müharibə lokal coğrafiya. Hansı ehtimal daha çoxdur? Düşünürəm ki, bu əməliyyatların sonu, çünki Həmas məhv ediləcəksə digər qruplaşmalar var, Hizbullah var və bunun arxasında duran qüvvələr də, halbuki o qüvvələr ki, proksi müharibələr aparılır bugün İsrailə qarşı və həmin proksilərin məhv olması nə deməkdir? Artıq o təhlükənin o sərhədlərinə gəlməsi deməkdir. İndi hal-hazırda o qüvvələr çalışırlar ki, bunlar hələ ki İsrailin ətrafında baş versin, o ərazilərə keçməsin, amma bunlar bitdikdən sonra artıq o yaxın və orta şərqin cəngini ala biləcək bir müharibə gedəcək. İndi buna müxtəlif adlar qoyulur. Beynəlxalq münasibətlər sistemində 4-cü dünya nizamı deyirlər. 3 dünya nizamı indiyə qədər olub. Artıq beynəlxalq münasibətlər sistemində dəyişikliklər olur. İndi az əvvəl vurğulandı burada geosiyasi, beynəlxalq nəqliyyat, logistik, bunların keçmə coğrafiyası, yer dəyişmələr, bunlar arasında mübarizə əlbəttə həm G20 samitində qərara gəlməsi. Siz o təsirlərlə razılaşırsınız. Bəli, əlbəttə hər biri kompleks şəkildə buna təsir edir və rolu var. Bəli, İsraildə vəziyyət necədir? İndi bizimlə canlı bağlantıda Tel-Əvivdəki Dağ Yahudiləri Sinagogunun baş ravini Şumel Simantov verəcək. Salam, hər vaxtınız xeyir olsun. Salam, xoş gördük. Cənab Simantov, istərdik sizdən məlumatları alaq. Hazırda İsraildə vəziyyət necədir? Biz rəsmi məlumatları alırıq, gərginlik getdikcə artır və qarşı durmanın daha da genişlənməsi ilə bağlı proqnozlar var. Düzdür, rəsmi diyaloqla bağlı çağırışlar da var 3-cü, 4-cü tərəflərdən, amma nə İsraildə, nə də Fələstindən hələ ki bu sülh çağırışları ilə bağlı hər hansı bir razılıq və yaxud da ki, razılığın olmaması ilə bağlı, yəni yox cavabı yoxdur. Siz, ümumiyyətlə, İsraildə hazırda vəziyyət necədir? Əhalinin psixoloji vəziyyəti necədir? Və siz hadisələrin gedişatı ilə bağlı proqnozunuz necədir? Buyurun. Bir daha xoş gördük. Demək, sadəcə demək istəyirəm ki, bu Azərbaycan televiziyasıdır, ona görə demək istəyirəm. Bu hadisələri hər bir Azərbaycan vətəndaşı artıq 30 il əvvəl və 30 il ərzində keçiribdir.
Yani 30 yıl bundan evvel nece ki hadiseler, terörçüler nece ki hücum edipler Azerbaycan'da, Qarabağ'da vəhşilikler törədiblər, Kocalı'da elipler. Bugünkü günde bütün dünya, sivil dünyada, yani bugünkü sivil dünyada biz görürük ki Hamas təşkilatı, yani bu bir dövlət qurumu deyil, bunu müharibə kimi adlandıranda da düzdür bu müharibədir, ama bunu kime karşı müharibədir? Müharibə hansısa bir terör organizasına karşıdır ve elbette bunların terrordan hansısa bir danışıqlara getirmek çok çetindir. Yani bunların her dakika özlerinin abu havası değişir. Bunlara bayağı burada eşittiğim kimi havadarları var. Elbette bu hamıya məlumdur ki havadarlar kimdir? Bugünkü onların havadarları İran'dır. Bunu hamıya məlumdur ki İran bunların havadarlarıdır ve İran elinden geleni eləyər ki bayağı diviz kimi burada bizim orada şerhçi diyen kimi bir de izah edirəm. Bəli, bütün dünya həmin İran'a çok ağır gelir ki bugünkü günde hansı İsrail Arap ülkelerinden yakınlaşma gelir. Bu onun için çok ağır bir necə deyirlər, zərbədir. Ve ona göre bu təşkilatları finansı cəhətdən gücləndirmek, onlara mesela için Müslüman maskası giyindirip iblis formasında duran insanlardı ki teröristlerdi. Bunlar bugünkü günde İsrail'de büyük terörler yaradılar. Ve bugünkü günde her bir kez, yakin ki dünyanın ürəyi olan her bir kez bunu görür ki necə uşaqlardan bunlar vəş hərəkət edirlər, necə bunlar qocalardan, cavan kız uşaqlarını diri diri yandırmaq, bunu hansı ki biz bunu Hitler'in dövründə görmüşük, bunu biz Qarabağda görmüşük ve bunlar bir daha bu dəqiqə İsrail'də Hamas təşkilatının tərəfindən olur ve elbette hansısa ki bunları tərəf durmaq, bunlara necə deyirlər, bunlardan danışığa getmek çok çetindir. Ama İsrail hem şeki kimi yine de öz necə deyirlər, humanitar mövqeyinde durubdur. Ne mənada demek istedim. Adice hansı azanı ora raket atmamışdan əvvəl Benjamin Netanyahu əvvəldən xəbərdarlıq edir. Deyincə hali, xahiş edirəm çıxın. Çıxın oradan, biz oranı necə deyirlər, ateş atacaq. Və əlbəttə burada dinc əhali çıxan çıxır. Yəni mən inanmıram ki o qədər də dinc əhali var. Əgər orada doğrudan da dinc əhali varsa da onları Hamas təşkilatı girov götürür. Necə? Deməli bildiyimiz kimi onların attıkları raket bir gündə, təsəvvür edin bir gündə 5000 raket atılır. Bir gündə 5000 raket atılır. Biz hər bir uşaq böyük sığınacaqlarda qalmışıq. Yəni ki elə bir yerdə bunlar da raket attığı yerlər, mövqeylər hardandır? Meciddən, bunların yani ki burada veya hatta bunların hansı bir xəstəxananın içindən bu raket ateş açırlar, uşaq bağçasından, məktəbdən, hardasa belə yerlerden bunlar raket ateş açırlar ki İsrail karşılıklı cevap verende ve bunların tuttukları hemen orada necə dedi insan öz insanları cansız ki bunlar saxlayıblar burada ve hemen insanlar zərər çəksin ve bütün dünyaya müsəlmanlara göstersinler ki mənada Yahudiler vəhşidirlər. Bu bunların məqsədidir. Bu bunların Müslüman donuna girip necə deyirlər, iblis hərəkətləridir ki bütün dünyaya İsrail'i pis göstərmək istəyirlər. Əlbəttə biz İsrail vətəndaşları haqqında demək istəyirəm. Biz İsrail vətəndaşları hər birimiz bunu görürük və burada yaşayan ərəblər, yəni ki İsrail içində yaşayan ərəblər özləri də görürlər ki İsrail dövləti necə ərəblərə yaxınlaşır və onlara necə münasibət bəsləyir. Və baxsaq bugünkü gündə bütün idarələrdə, bütün hər yerdə ərəblər işləyirlər. Hətta deputatlar, bizim deputatlar var ki, ərəblərdir. Və İsrailin ərəbə qarşı və yaxud da hansısa bir ərəb ölkəsinə qarşı pis niyyəti, bu, əlbəttə, bu yalancı bir mövqeydir. Bunun hansı ki, bu fələstinlilər, yəni bu fələstinlər də mən yenə qeyd eləmək istəyirəm, bunu Azərbaycanlar gözəl bilirlər ki, bu fələstinlər erməninin bir tayıdırlar. Hansı ki biz bilirik ki bizim 44 günlük müharibədə də, 1-ci Qarabağ müharibəsində də bunlar erməni tərəfdarı olublar. Bunlar erməniyə dəstək qurublar. Burada bunlar həmin o insanlardır. Bu iki gündə biz həmin o erməni ünsürlərindən burada rastlaşmışıq. Bunlardan necə deyirlər, üzbözə qalmışıq. Bəli, siz dediyiniz kimi gələcəkdə nə olacaqsa bunu heç kim deyə bilməz. Əlbəttə, İsrailin güclü ordusu var. İsrail öz gücünə inanır, əlbəttə, amma yenə deyirəm, burada söhbət gedir ki, içəridə olan o ki, hansı ki dinc insanlar var. İsrail çox, necə deyək ki, belə cərrahi əməliyyat aparırlar ki, hansı ki ehtiyatdan İsrail belə hərəkət edir. Bəli, bomba səsləri işlədirik, partladırlar, eləyirlər. Amma biləsiniz ki,
İsrail ne kadar bacarırsa ehtiyattan hareket edir ki dinç əhaliyə zərər dəyməsin. Bəli. Təşəkkür edirik cənab Simantov. Minnətdarıq sizə. Bir daha xatırladırıq. Bizimlə İsraildən canlı bağlantıda Şmuel Simantov idi. O dağ yəhudilərinin Təl-Əvivdəki sinagogun ravini idi və İsraildə hazırda vəziyyət eyni zamanda Həmasın məhz radikal davranışları ilə bağlı öz ölkəsinin və təbii ki şəxsi mövqeyini çatdırdı. Biz qüvvələr nisbətini, balansını müqayisə etsək, İsrail ola bilsin ərazicə kiçik dövlətdir, 149-cu ölkədir. 150 ölkədən biridir demək olar, 149-cu ölkədir. Amma ordu hərbi gücünə görə onluqdadır, ilk onluqdadır. Həmasla nə vaxta qədər davam edə bilər, güc nisbətini biz müqayisə etsək. Siz İsrailin potensialını, hərbi potensialını və Həmasın və bundan sonra Tural müəllimin də dediyi kimi artıq Həmasa bundan sonra dəstək gələcəksə və yaxud da Həmas sıradan çıxıb onu digərləri əvəz edəcəksə, hətta bu ehtimalları da nəzərə alaraq. Yəni qüvvələr nisbətini necə dəyərləndirirsiniz nəticəsində? Həmasın öz qüvvələr nisbətini İsrail ilə müqayisə etmək doğru olmaz. Çünki İsrailin özünə aid ciddi bir potensialı mövcud deyil. İstifadə elədiyi silahlara baxsaq, əksəriyyəti digər ölkələrdən, xüsusilə də Rusiya və İranda istehsal olunmuş silahlardır və tətbiq olunan pualara baxdım, daha çox Zauri puaları vardı. Bu, Tunisli bir alim idi. Həmin o, belə deyək ki, bu Zauri adlanan zərbə kamikadze tipli puaların hazırlanmasına rəhbərlik etmiş bir şəxs idi və o da İsrailin qara siyasına daxil idi. Çünki qeyri-qanuni olaraq bir terror qruplaşmasını silahla təchiz etdiyinə görə İsrail tərəfindən 2016-cı ya 15-ci ildə zərərsizləşdirilmişdi Məhəmməd Zauri. İndi gəldik digər əməliyyatların ilk gününə baxsaq, əməliyyatların ilk gündə tətbiq olunan raket sayı ilə bugünkü tətbiq olunan raket sayında çox ciddi bir fərq var. Demək olar ki, biz raketləri artıq izləmirik. Bu deməkdir ki, İsrail əməliyyatın ilk dəqiqələrində məhz operativ və yayılım raket sistemlərinə aid olan raket ambarlarını məhv etməklə məşğul oldu. Bu çox önəmlidir. O, böyük partlayışlar görürdü. Ya ki, çox hündür mərtəbəli binadan yüksəyə partlayış qalxırdı. Raket ambarlarının patlaması. Böyük ehtimalla sursat, raket və ehtiyatlar ambarlarıydı. Bu bir. İkincisi, son bugün ərzində biz İsrailin 2000-ə yaxın aviazərbə endirdiyini şahid olmuşuq. Əksər aviazərbələrin də vizual görüntüləri video şəklində artıq şəbəkədə mövcuddur və bu da onu göstərir ki, məsələn, 10 yüksək qatlı bina var, məsələn, ortadan bir dənəsi vurulur. Hamısı deyil, həm də xaotik bir atışla deyil. Bir atış, bir hədəf. Bəzən bir hədəf, iki atış ola bilir, amma xaotik atış yoxdur. Yəni, bütün əraziyə səpələnmiş bir kasset və s. sursatlar, qadağan olmuş sursatlardan istifadə yoxdur. İsrail tərəfi ləyaqətli bir əks cavab tədbirləri həyata keçirir. Burada uşaqlara, qocalara, uşaqlara, ümumiyyətlə Cenevrə Konvensiyasının 3-cü maddəsinə zidd olan heç bir fəaliyyətlərə rast gəlmirik. Burada danışıqlar mövzusuna toxundunuz əvvəlcə. Biz burada əgər dünən və sırağa gün ərzində, bugünkü günə məlumatları yoxdur, bəlkə də vaxtım olmayıb baxmağa, amma hər bir halda 300 min nəfəri 2 gündə İsrail səfərbər edə bildi. Bu, İsrailin ümumi əhalisinin 3%-idir. Belə bir potensial nə Hamasda, nə də Fələstində mövcud deyil. Ona görə də ən azından insan resursları baxımından biz bu nisbəti də qoyduq kənara. Silah-sursat baxımından İsrail silahları üçün dünyanın 100 milyonluq ölkələri, əhalisi olan ölkələri növbədə durub illərlə gözləyir. Və İsrail hər ölkəyə silah satmır. O silahı satır ki, ya onun özü və ya müttəfiqləri üçün aktuallığını itirib və yaxud da həmin silahın daha modernləşmiş, daha yeni bir nəsil versiyası hazırdırsa kütləvi istehsal üçün, o zaman bəli, köhnə silahı və yaxud da onun texnologiyasını ötürə bilər. İndi bizim gördüklərimiz nədir? 2000-ə qədər zərbə olub bu son 3 gün ərzində cavab zərbələri. Onların əksəriyyəti Həmasın idarə etmə məntəqələrini indirilib, silah-sursat ambarlarını da əvvəlcədən dedim, zirehli vasitələrin toplandış məntəqələrinə və yaxud da sərhədə yaxınlaşan qüvvələrə, bir də Həmasın qərar qəbul edən
belə deyək, beyin mərkəzləri vardı ki, onlar belə deyək, digər ölkələrlə əlaqədədirlər, onlarına belə deyək, digər ölkələrdən bir hansısa görüntülər, peyk görüntüləri və yaxud da kosmik görüntülər ötürülür, onların vasitəsilə də həmas öz fəaliyyətlərini koordinasiya edirdi. O mərkəzlər vurulandan sonra, diqqət etdinizsə, bir gün içində 100% olmasa 90% ərazi təmizləndi və artıq İsrail qəza ərazisində qur əməliyyatları var idi danışdı. Zatən bu 300 min insanın səfərbər edilməsi ondan xəbər verir ki, İsrail terrorçularla danışığa getməyəcək bir mənalıdır. Burada Livandan artıq 10 raket atılıbsa, böyük ehtimalla bunun cavabı Livan üçün ağır olacaq. Livan bir dəfə də müdaxilə eləmişdi. İki günün içində İsrail ordusu, iki İsrail əskəri öldürdüyünə görə Livan ordusu, Livanın bu başından girdilər, iki gündən sonra başından çıxdılar. Yenə eynisini istəyirlərsə alacaqlar. İsrail vaxtı ilə 60 ərəb dövlətinə qarşı çox zəif bir resurslarla savaşıb, müdafiə olunub, əks hücuma keçib, böyük itkilərə baxmayaraq sonunda belə deyək, o rəqiblərini və düşmənlərinin dizini yerə qoyub, hər birini ayrı-ayrılıqda İsraili dövlət kimi qəbul edilməsinə nail ola bilib. Belə bir vəziyyətdə, bugünkü təbii ki, itkilər, nə bilim, bəzi kəşfiyyatda boşluq olub, bəziləri siyasi qərar rəngi, bunu deyə bilərik. Amma gəlin sizə bir şey deyim, bugün də hansısa bir çox zəif birisi gedib çox güclü bir adama qəfildən bir şillə vura bilir. Amma bunun sonu nə olacaq sualına cavab axtarmaq lazımdır. Həmas bu şilləni dəfələrlə vurub və öz səhvlərindən öyrənməyib. Birilərinin yenə kənardan göstərişi ilə istiqamətlənir, fitvasını desək, nə desək yapışır. Bu qədər insan ölümünə səbəb olmaqla nə əldə edəcək sualına cavab tapmalıyıq. Həm də üzr istəyirəm, ədalət mənim sözü kəsirəm. Siz daha yaxşı bilərsiniz, hərbi ekspert, o əməliyyatlar deyirsiniz. Şəhər yerində xüsusilə mülkə insanlar üçün əməliyyat çox çətindir hərbiçilər üçün. Onun o ağır tərəfi, o binalar, çox ölçülü deyirlər, üç ölçülü deyirlər. Çox mərtəbəli binadır, hər mərtəbədə silahlı ola bilir. Təhlükə daha çox. Hər nə qədər mülkülərə çağırış olsa belə. Amma bu istiqamətdə də ən böyük təcrübəsi olan ölkə yenə də İsrail. Üzr istəyirəm, Nazim əlim, Türkiyədən bir qonağımız var. Bəli, onlayn bağlantıda Can Acun, SETA dış politika araşdırmacısı, siyasi şərhçidir. Acun bəy, hər vaxtınız xeyir. Mərhabalar, xeyirli yayınlar diliyorum. Təşəkkür edirik. İsrail-Fələstin arasında gərginliyi yaxın şərqdə yenidən müharibənin alovlanması ətrafında müzakirə aparırıq. Qardaş Türkiyədə əslində bu mövzu necə şərh olunur və hadisələrin gedişatını necə görürsünüz? Bunu biz İsrail-Həmas qarşı durması adlandırmalıyıq, yoxsa İsrail-Fələstin münaqişəsi yenidən alovlandı deyə bilərik və sonucu necə görürsünüz? Evet, tabii Türkiyə, anladığım kadarıyla Azərbaycandan daha farklı bir şekilde meseleyi görüyor, ele alıyor. Bir defa Türkiye Cumhuriyeti resmi olarak Hamas'ı ve ona bağlı direniş yapılarını terör örgütü olarak tanımlamıyor. Ancak elbette Türkiye'de son dönemde Hamas'a bağlı Kastam Tugaylarının İsrail'e yönelik saldırısında sivillerin hedef olmasını eleştirdi. Ama bununla birlikte daha büyük fotoğrafa bakıyor. Yaklaşık 75 yıldır devam eden bir işgal söz konusu. İsrail Filistinleri parçalara ayırıldı. Gazze'yi özellikle son 20 yıldır bir açık hava hapishanesi şeklinde abluka altında tutuyor ve Filistinlerin de çaresizce buna yönelik direniş çabaları var. Elbette çok asimetrik bir mücadeleden bahsediyoruz. İsrail çok büyük bir orduya sahip. Küresel güçlerin, Amerika Birleşik Devletleri başta olmak üzere sınırsız desteğine sahip. Filistinler ise mazlum bir halk olarak asimetrik bir şekilde çeşitli direniş yapılarıyla çaresizce İsrail'le mücadele etmeye çalışıyorlar. Ancak tabii Kastam Tugaylarının ve diğer direniş yapılarının son dönemde Gazze'ye yönelik, Gazze üzerinden İsrail yönelik saldırıları çok sürpriz etkisi yarattı. Bölgedeki İsrail savunma güçlerinin gafil avlandığını, öncelikle bir istihbarat faaliyeti yapamadıklarını ve bölgedeki asker üslerini çok kolay bir şekilde kaybettiklerini gördük. Bu İsrail'de bir şok etkisi yarattı. Yine bölgedeki yerleşim yerlerine yönelik Filistinli saldırıların da artmasıyla İsrail kamuoyunda büyük bir infial oluştu ve nihayetinde ilk şok dalgasını atlattıktan sonra
ordu mobilize oldu ve Gazze'ye yönelik karşı saldırılar başlattılar. Şu anda özellikle Gazze'nin son 48 saattir havadan çok yoğun bir şekilde bombalandığını görüyoruz. Burada maalesef İsrail bir kolektif cezalandırma stratejisi benimsiyor. Sadece Hamas ve direniş örgütlerine yönelik değil, sivil altyapının da vurulduğunu, elimine edildiğini görüyoruz. Burada tabii ciddi bir insani fatura ortaya çıkıyor. Yine şu anda İsrail Savunma Bakanlığı yaptığı açıklamalar bağlamında bir kara harekatına yönelik mobilizasyon söz konusu. 300 bine yakın rezerv asker göreve çağırdı ve bunlar adım adım silah altına alınıyor. Hamas'ın ise daha ziyade bir savunma stratejisiyle tünel ağlarını kullanarak direnç göstermeye çalışacağını, yine füzelerle İsrail sahtına saldırılar gerçekleştirerek bir direnme stratejisi içerisinde olduğu anlaşılıyor. Yine rehine kartı ve stratejisini hayata geçirmeye çalıştıklarını gördük. Çok sayıda İsrail'de asker ve sivil unsur rehin alınarak Gazze'ye getirildi ve bunlar adeta bir canlı kalkan olarak kullanılma çabasında olacak. Can Bey, bu münakişenin gedişatında coğrafyanın daha da genişlenmesini göreceğiz. Yoksa necə düşünürsünüz? Evet. Sizin prognozunuz necədir? Evet, tabii en önemli paradigmalardan birisi bu. Burada bir eskalasyon olacak mı? Özellikle Lübnan'ın güneyinde Hizbullah'ın bu çatışmalara dahil olup olmayacağı ile ilgili ciddi bir endişe söz konusu ki iki gündür bazı küçük çaplı çatışmalarda yaşanıyor. Yine bunun ötesinde eğer savaş Lübnan'a sıçrarsa Irak'ta ve Suriye'de bulunan Şii milislerin, Haşi Şabi örgütlerinin ve İran'a bağlı devrim muhafızlarına bağlı güçlerin de İsrail ve Amerikan hedeflerini vurabilmesi söz konusu olabilir. Bu da savaşın gittikçe büyümesini beraberinde getirebilir. Bir şeyi unutmamak gerekiyor. Son yıllarda özellikle Hamas ve Gazze'deki diğer direniş yapılarının en büyük destekçisi İran oldu. İran burada ciddi bir silah desteği, mali destek sunuyor ve bu yapıların direniş ekseninin bir parçası olarak konumlanmaya çalışıyordu. Dolayısıyla İran ve İsrail arasındaki o büyük çatışma bölgeye yayılmabilir. Ancak Amerika Birleşik Devletleri başta olmak üzere diğer devletlerin ise böyle bir eskalasyon istemediğini biliyoruz. Evet. Bu bağlamda da şu an için belki büyük bir tehdit yok ama Lübnan'da Hizbullah'ın bu çatışmalara dahil olup olmayacağı bence süreci belirleyecek diye düşünüyorum. Çok teşekkür ederim Can Bey. Bir daha hatırladık bizimle. Ben teşekkür ederim. Sağ olun. Bəli, canlı yayımda Can Acun SETA xarici siyasi araştırmacısıydı. Onun da fikirleri aslında bazı məqamlarda üst üste düşür. Ve Nazim Bey əlavəniz var idi. Coğrafyanın genişlenmesiyle bağlı aslında Can Bey'in dediklerinin ne derece razısınız? Ümumiyyətlə, aslında esasen ne derecede yani, burada iki yanaşma var. Bir Qərbin, Amerikanın hal-hazırda Ukrayna'dan sonra bir de bu meseleyi biraz evvel Ədalət müəllim de qeyd eləmişdi, vurgulamışdı. Yani hal-hazırda Ukrayna'dan sonra bir de yaxın şərqdə büyük bir böhran, büyük bir savaş Amerikanın marağında, maraqlarına uğrun olan bir şey değil. Bu birinci məqam. Belki de müharibəni unutmaqsın eləyəcək. O müharibəni kölgədə qoymaq. Yok, bu kölgədə qoymaq üçün böyük əməliyyatdır da. Yani İsrailli 1000 nəfər adamın öldürülməsi, 3000 nəfərə yaxın adamın yaralanması, İsrailin neçə hərbi bazasının ələ keçirilməsi, tanklar filan ya da qarşı tərəfdə 2 milyon əhalisi olan Qazza'da böyük əməliyyatlar, bu qısa müddətli işin içərisində Livan'ın qarışması, ondan sonra Suriyanın və İranın qarışma potensialı, bu belə deyək də, görüntü xatirinə, unutdurulmaq xatirinə. Yox, estağfurullah, mən deyirəm, Ukrayna müharibəsini unutdurmaq üçün bu... Bilirəm də, yəni, bu o məsələni unutdurmaq üçün yaxın çox böyük məcaradır. Çox böyük məcaradır. Bu məsələni unutmaq üçün çox böyük məcaradır, bu bir. İkincisi, başqa bir ölkə olsaydı, onun üçün, Tural bəy, bir məcaradan və ya bir organizasiyondan və ya bir senaryoləşdirmədən bəhs etmək olar. Amma yəni, daha mövzu İsraildirsə... Mövzu İsrail'de burada senaryoləşdirmədən söz gedə bilməz. Yani daha yani, basit senaryo düşünülməliydi aslında. Yani yok, ben o fikirle razı değilim ki, yani bu Ukrayna'nın unutulmasını deyil. Hayır, bu bir bu əməliyyatıdır. Mən hədəf, uzun hədəf deyirəm, uzun müddətli hədəfdə. Mən təkcə bu balaca senaryonun deyil mi? Yani o müharibənin müəyyən dərəcədə dondurub Rusiyanı, Ukrayna. Sadəcə bu gedir məsələlər, artıq senatorlar səviyyəsində. Böyük müharibəni yaxın şərqə gətirmək. Yox, böyük müharibəni yaxın şərqə gətirmək və bunu da İsrail'de, mən də onu deyirəm də, İsrail'de bunun hədəfi eləmək Amerikan strateji ağlının qəbul edəcəyi bir şey deyil. İsrail'in də buna imkan verəcək qədər
imkan vermeyeceği bir şeydi. Yani bunun o senaryo, o senaryoya uymadığını söyleyeyim. Yani başka bir ölçüye Suriye için desek, ne bileyim Birleşmiş Arap Emirlikleri için desek, başka yani, ülkelerin böyle senaryolaştırma olabilir. Olabilir. Bunu ekellemiyorum yani bu ama bu mevzu İsrail ve Amerika münasebetleridirse bunu istisna eliyorum ben. Bunu koyduk kenara. Burada başka bir mesele. Bu birinci meselenin bu istikamet. Yani bu hakikaten o bakımdan şeydir. Ben diğer taraftan Adalet müəllimin dediği bazı iki məqamla bağlı öz şüphelerimi dile getirmek istedim. Yani bu cür müharibeler de qəti qələbə olmaz. Çünkü bu cür müharibelerin mahiyyeti buna imkan vermir. Neye göre? Bu cür müharibədən də savayı, Nazim müəllim, elə İsrail-Fələstin arasında münasibətlərin biz tamamilə bitdiyini, biz savaşın bitmədiyini görürük zaten. 100 ilə yaxın olacaq, 76 ildir. Olacaq deyə bir cümlə işlətdim mi? Yadıma gəlmir. Burada İsrailin mütləq istədiklərini böyük ölçüdə alacağı istiqamətindəki rəyləri mən hələlik erkən sayıram. Niyə? Tutaq ki, Netanyahu dedi, Haması tamamilə məhv edəcək. Haması məsələn, Netanyahu yani, ya da başka resmiler deyirlər ki, Haması siləcəyik yani, filan. İndi real görürsünüz mü? Bu istiqamətdə şeylər bilirsiniz. Bəli. Siyasetçi olarak onu demək ve devlet şey, hal-hazırda hücuma uğraşır. 300 milyon insan silahlandırırları. Siz hərbi nöqteyi olabilir. Olabilir. Burada söhbət 300 min nə qədər silahı silahlanmaqdan getmir. Burada söhbət məsələnin mahiyyəti ilə bağlıdır. Bir, Hamas bildiğimiz anda konvensional müharibə aparan bir güç deyil. Ve ikincisi, Hamas bir tərəfdən bir terör təşkilatıdır ve partizan müharibəsi aparan mahiyyətə sahibdir. Dolayısıyla onun için son hərbi əməliyyatlarda, son müharibədə göstərdi ki, bu əslində heç mülkləri vecinə dalmır, konkret onları hədəf eləyir. Ama İsrail bu cür rahat davrana bilmək, çok güclü olabilir ama mülkü əhalini nəzərə aldığı için, bir devlet kimi hərəkət eləmək zorunda qaldığı için, 2 milyonluq Qazza'da əməliyyat həyata keçirərkən, bir, mülkü əhalini nəzərə almalıdır. Olur. İki, yani bu əməliyyatı çətinləşdirir. İkincisi, burada biraz evvel Adalet Məmdə dedi ki, deyir ki, məsələn, ay cəmatı oradan gedin. O gedin deyənlər içərisində cəmatla beraber militanlar da gedir. Dolayısıyla burada başka bir şey, məsələnin arxasında bunu finanse eləyən, buna siyasi dəstək verən başka xarici devletler de var. Bu da ayrı bir məsələdir. Yani Hamas'ı bitirmek öz başına bir problemdir. Plus Hamas'ın arxa bitirmek, Hamas gelecek yerine başka bir yeni bir Hamas gelecek. Başka bir yapı gelecek. Bu var. Bir başka məqam ondan ibarət ki, Hamas da ümumi mənada bölgədə baş verən gərginliklər də sadəcə təhlükəsizlik məsələsi deyil. Məsələnin içərisində ərazi, ideolojik məsələ, dini məsələ var. Yəni onlar olduqca bu cür yanaşma və bu cür mübarizələr 75 il boyunca və daha əvvəli də var əslində tarix əslində olaraq. Daha əvvəli var, bu davam edəcək. Dolayısıyla orada da bir bataqlıq var. Yəni sonuc etibarilə, yəni hərbi cəhətdən mən ona şey eləmişəm. Hərbi cəhətdən Hamasın texniki imkanları, Hamas'a dəstək verən ölkələrin oradakı imkanları məhdudlaşdırılacaq önəmli ölçüdə. Ancaq bu Hamas'ın bitməsi anlamına gəlməyəcək. Hayır, İsrail'in qəti qələbəsi anlamına gəlməyəcək. Və orada Qəzza zolağının tamamen Hamas'ın İsrail'in nəzarətinə, siyasi və hərbi nəzarətinə, tərkəsli nəzarətinə keçməsi nəticəsini doğurmayacaq. Çünki ərazi çox böyükdür, əhali də çoxdur. 2 milyon əhalidən danışırıq və bütün imkanları bura səfərbər eləmək İsrailin özünlə bağlı da, cəmiyyətlə bağlı da ciddi problemlər yaşanır. Hətta belə deyim də, bu bəzi analizlərə baxanda bunu görə bilirsiniz. Əslində İsrail 2021-ci ildəki o hücumlardan sonra sistemi, Haması və oradakı o cəmiyyəti inteqrasiya eləmək üçün bəzi həmlələr eləmişdir. O həmlələrin indi təhlükəsizlik boşluğuna səbəb olduğu iddia edilir. Nə? Ki, məsələn, icazə vermişdi ki, Qəzza zolağından insanlar gəlsin, İsraildə işləsin. İqtisadi olaraq, bu əvvəl var idi, amma indi artırdılar sandı. Daha geniş və Haması sistemin içərisinə daxil eləməyə çalışırdılar ki, Haması da bu İsraildəki bu rəfah pastasından, rəfah imkanlarından, Qəzza şəridindəki insanları daha çox faydalandırmaq daha əvvəl də vardı. Amma 2021-dən sonra hətta Netanyahu hökuməti belə bu cür addımlar atmışdı. Və hətta deyilir ki, Hamasın bu addımlar əslində yanlış İsrail
karar vericilerinde böyle bir yanlış intiba da doğurdu ki, aha biz deyəsən Hamas'ı əhəlləşdirdik. Sistemin içərisinə inteqrasiya elədik. Ancaq və o arxeyinləşmənin Hamas'ın hücumunu, Hamas'ın hücumu üçün mühüm şərait, mümkün şərait yaratdığı yönündə də ciddi, yetərincə ciddi təhlillər var. Bəli. Dolayısıyla burada mən bir mənalı bir bir də terror mübarizəsi, biz özümüz də bu terrordan zərər çəkən ölkə kimi bildik ki, terror mübarizəsi heç vaxt tam mənasıyla bitmir. Mütləq hansısa formada təzahür edir. Mən burada bir yanlış bir məqama da vurgulayıb bitirmək istəyirəm. O da nədən ibarətdir? Məsələn, biz burada ASTV-nin ekranda da baxıram, İsrail-Filistin münaqişəsi olaraq qeyd edilir. Əslində, Filistin rəsmi idarəsinin, mərkəzi idarəsinin yanaşmasına baxanda, onlar Qəzza dolanında, Hamasın etkinliyinə baxanda, bu sanki daha çox İsrail Hamas münaqişəsi. Yəni bu gün Hamas, yəni Fələstin sanki biraz daha kənarda dururmuş kimi. Yəni sanki Hamasın bu proseslərdə İsraili tənqid eləyir, amma Hamasla eyni xəttdə durmurmuş kimi məndə bir müşahidə və bir şey formalaşır. Hamasın bu gün Fələstinlilər adından danışmağa və çıxış etməyə ümumiyyətlə mandatı varmı? Baxın, elə yəni Fələstinlilər adından danışa biləcək Filistin mərkəz avtoritetidir, Məhmud Abbasdır və o azadlıq təşkilatı. Azadlıq. Azadlıq, bəli. Hakimiyyətdə olan qüvvə hal-hazırda onlardır, dövlətin rəhbərliyində o xəttdir. Amma Hamasın da mandatı var. Daha güclüdür. Hamas Filistinlər içərisində müəyyən nüfuza sahibdir, önəmli nüfuza sahibdir, amma Qəzzada da güclüdür, daha güclüdür, hər mənada daha güclüdür. Amma Qəzzada sadəcə bütün Fələstini təmsil eləmir də. Qəzzada Fələstinin sadəcə bir hissəsidir. Hamas da sadəcə Fələstinlərin bir hissəsidir fikirlərinin. Ətrafında öz siyasi mücadiləsini ya da hərbi mücadiləsini həyata keçirir. Aydındır. Bir cümlə xahiş edirəm, artıq yekunlaşmalıyıq. Həmasın sonu olacaqmı bu müharibə? İlk növbədə sual verməlidir. Həmasın sonu Qəzza zolağında olacaq. Yoxsa əgər Qəzza zolağının İsrail tam nəzarəti götürsə və bütün o gələn koridorları qapasa, artıq qapadılsa, artıq heç bir silah gəlməsə, zaten Həmasın fəaliyyətinə heç bir ehtiyac qalmayacaq. Bu başqa sualdır ki, başqa əraziyə keçəcək, coğrafiyada fəaliyyət göstərəcək. Orada da tamam başqa bir hərbi, siyasi bir addımlar və fəaliyyətlər olacaq. Mən bir də üzr istəyirəm, burada senari deyəndə, Nazım bəy, ola bilsin, mən tam izah etmədim. Söhbət burada bəsit senarilərdən getmir. Söhbət zaten yaxın şərq barıd səlləyidir. Bu 70 ildən çoxdur. Və məsələ burada ocaq yaratmağa ehtiyac da yoxdur. Və İsraildə də son seçkilərdən sonra, Benyamin Netanyahu gələndən sonra da seçki devizindən biri İranla aparılacaq müzadilə idi. Və o da bu müzadilənin bir tərkib hissəsidir. Həmasın sonu olacaqmı? Bir cümlə xahiş edirəm. Bəli. Terrorçularla İsrail heç bir danışığa getməyəcək. Hizbullah da hərəkətə gedərsə, bu həm Hizbullaha baha başa gələcək, Həmasın isə sonu olacaq. İsrailin Qəzza zolağını tam nəzarətə götürüb, tunelləri partlatması, bütün o əlaqəli terror üçün istifadə olunan yolları bağlaması ehtimalı çox böyükdür. Başqa sözlə desək, müharibə şansı varsa, müharibə qaçılmazdırsa, birinci zərbəni endirməkdən çəkinməməli idi. Gözləmək lazım deyildi. Gözləmək, görürsünüzmü, fəlakətlərin miqyasını artırır. Təşəkkür edirəm dəyərli qonaqlarımız, hörmətli tamaşaçılar, əsas məsələ tokşousunu izlədiniz. İsrail, Fələstin və yaxud da İsrail, Həmas qarşıdurmasının nəticələri və mümkün nəticələri və səbəbləri ətrafında müzakirə apardıq. Salamat qalın.